Abşdan son sutka ərzində koronavirusdan ölenlərin sayında rekord qeydə alınıb. Oxu az Wordmetr infonun təqdim etdiyi statistiyaya əsasən xəbər verir ki, son 24 saat ərzində ölkədə 1736 nəfər pandemiyanın qurbanı olub. Ən çox ölüm halı Nyu York şəhərində qeydə alınıb. Qeyd edək ki, Abşda 400.540 nəfər koronavirusa yoluxub, 12.857 nəfər virusun qurbanı olub. Sağalanların sayı isə 21.711 nəfərdir.